Salam, hər vaxtınız xeyirli olsun. Bugün sizə döşəmə polu bişirəcəm. Əvvəlcə rəndədən keçirdiyimiz soğanı cücə ətinə qatıram. Duz əlavə edirəm. Siyot vururam. Sumaq qatıram. Düyünün suyuna duz əlavə edirəm. Düyünü tökəndən bir müddət sonra ona yağ əlavə edirəm. Limon suyu tökürəm. Qazana yağ töküb, qatıq əlavə edirəm. Üzərinə bir yumurta əlavə edirəm. Sarı kök vururam. Bu qazan altı üçündür. Ona biraz düyü qatıram. Hazırladığım cücə ətini qazana düzürəm. Düyünü üzərinə əlavə edirəm. Üzərinə sarı kök tökürəm. Yağ əlavə edirəm. Dəm almaya qoyuram. Polumuz hazırdır.
Mən onu zirinclə bəzədim. Zövqə görə istədiyiniz kimi bəzəyə bilərsiniz. Hamınıza nuş olsun. Kanalıma abunə olmayı və bəyənməyi unutmayın.